Qış aksesuarlarının düzgün istifadə qaydasını bilirsiniz mi? Əlcək o qədər deyil, papaq şərf əsasən adaptasiya eləməli üst geyiminə görə. Buna qara kurtka ya da ki ağ kurtka gedər. Düzgün seçim etmək üçün nəyi bilmək lazımdır? Şey, o qədər sənə belə möhtəşəm bir görüntü verir ki. Bu paltarla əlcək getməz. Bəli, bəli, çünki qolu uzundur, bəli. Şapka tamamlayıb. Maraqlı məsləhətlər alıb. Bu papağı takıp gelmişim yani maşınla gelmişim ama benim bu papağ başımdaydı. Kifayet kadar da isti papağdır. Mesela siz niye görün məhz o papağı seçtiniz bugün yani? Yogada yeni hareketler öğreneceksiniz. Hanımlar saati. Verilişin sponsoru Doktor Davud Tibb Mərkəzi. Verilişin sponsoru Nərgiz Klinikası. Təşkilatı dəstək Sülh Travel. Təşkilatı dəstək Lady Charm. Hər vaxtımız xeyir olsun əməzlərim. Xoş gördük sizi gözəl bir cümə günündə. Bugün bilirsiniz çox maraqlı bir günümüz olacaq. Çünki bugün həm yoga dərslərimiz var, həm bugün yekun vurulacaq. Nəyə? Zövq rubrikamıza bilirsiniz. Həftə içi 5 gün yayınlanan verişimizdə Zövq adlı bir rubrikamız var. Sonda da cümə günlərində yekun vururuq biz və maraqlı bugün əl işlərimiz var. Bir-birinə maraqlı mövzu ilə əlaqədar təbii ki. Mövzumuz isə qış aylarında, qış fəslində istifadə etdiyimiz aksesuarlar. Yəni papaqlar, şərflər, əlcəklər və başqa əgər aksesuarlar varsa, əlbəttə ki, qonaqlarımız bu haqda danışacaq. Mən də arada öz fikirlərimi bildirəcəm. Odur ki, gözünüz qulağınız bizdə olsun. Artıq mən studiyamızdakı bir-birindən gözəl xanımları mən sizə təqdim eləmək istəyirəm. Lady Charm Dükanlar Şəbəkəsinin icraçı direktoru Mələk xanım, xoş gəlmişsiniz. Necəsiniz? Xoş gördük, yaxşı. Əhvalı, ruhiyyəniz necədir? Yaxşı olasınız. Hər şey əladır, çox sağ olun. Şükür, şükür, yaxşı olasınız. Və bizim sevimlimiz, əzizimiz, gözəl tel aparıcımız Lalə Əlimuxtarova, xoş gəlmişsiniz. Ay, xoş gördük sizi. Ay, xoş gördük. Nə vaxt işitəcəm səni mən? İnşallah, sözlərə verəm. Əslində, tamaşaçılara da, dostlarıma da qalmışam. Amma nəsə bir təmbəllik basıb. Mən yəqin ki, hələ ki, qış yuxusundayam, ayı kimi. Hə, təmbəllik. Çağırırlar harasa, gedə bilmirəm. Elə bir ürəyim gedir, ayaqlarım getmir. Bilmirəm, niyə belədir. Arada olur, adam evdə oturmaq istəyir, ailəsi ilə, uşaqları ilə vaxt keçirmək istəyir. O bizə nədən yerə gəlir? Əslində, biz o qədər çöldə bayırda oluruq ki, həqiqətən evimizi də özləyirik. Bəlkə də 12 il durmadan işləmişəm. Fasiləsiz, yay tətili olmayıb hətta. Özünü bərpa eləyəndən sonra özünü hiss eləyəcəksən. Yəni, o ehtiyac səndə yarınacaq və inandırım sən ki, hər şey gözəl və əla olacaq. Ay, nə gözəl xanım var burada. Xuraman Kaplan bugün bizim qonağımızdır. Məşhur Xuraman Kaplan, hansın ki, aksesuarlarını Bakı şəhərində demək olar ki, hər kəs istifadə edir, mən başda olmaqla. Baxın, görün, nə gözəl burada aksesuarlarımız var. Xanımlar, baş geyimləri, baş örtükləri, bax, belə gözəl. Pilotka deyirik buna, mən papaq deyəcəm. Qoy papaq olsun bunun adı, bu da papaqdır. Ağ, qara papaqlarımız var bugün burada. Xuraman xanımın əl işləri belə vual ilə burada gözəl papaq var. Yazıda çür, keçən il dəvdə idi bu papaqlar. Həmən-həmən hər kəs taxırdı. Arada mən də beynimə çıxdı, sonra gördüm, hər kəs taxırdı, həmən taxmadım. Ona görə biz qeyri-adi şeylər eləyirik. Qaşlı filan, daş qaşla bəzəmişsiniz. Bəli, o da yeri var, çox gözəldir Xuraman xanım. Bax, belə gözəl əlcəklərimiz var, görsünüz qızlar, yaxından göstərim, rəngi də gözəldir. Qeyri-adi rəngi, amma gedir bizdə. Hamı qara istəyir. Hamı qara istəyir. Allah Allah. Bu keçən ildən qalmış. Əslində, mən neçə vaxtı sizə sual vermək istəyirəm ki, niyə sizdə əlcəklərin həmişə hamısı yarımçıq olur? Ya, görürsünüz. Bu tövdü, bunun da yarısı yoxdur, bunun da barmaqları yoxdur. Qızlar elə istəyirlər. Belə istəyirlər, yarımçıq əlcəklər istəyirlər. Yəni, bizdə genəldə bunu qızlar maşın sürəndə giyirlər, deyirlər ki, rahat olsun. Əslində, sizə bir söz deyim, mənə elə gəlir ki, bu yarımçıq əlcəklərin dəbi bu sensorlu telefonlar dəbi çıxandan sonra oldu. Çünki mən qışda əziyyət çəkirəm, əlcəyi taxıram. Sonra təzən çıxardıram, taxıram, çıxardıram, taxıram, çıxardıram, ümumiyyətlə, tullayıram və görürəm ki, eləyə bilmirəm də, nə qədər tax çıxar, tax çıxar. Ona görə də qızlar belə şey çıxardıblar ki, rahat, maşın da sürmək rahat. Əlin də isti olsun və lazım olanda parmaqlar da əl altda olsun. Belə uzun əlcək onu hər dəfə çıxardıb geymək də bir böyük problem olacaq. Elədir, elədir.
İndi bugün ne, bugün bize ne hazırlayacaksınız Xuraman xanım? Bugün elə bu əlcəyin davamını tutarıb göstərəcəm. Bu da uzundur. Sadəcə işləyəndə üzərinə daş qaşlar düzəcəksiniz. Aydındır. Amma bu dəri əlcəkləri özünüz hazır alırsınız yoxsa onu da hazırlayırsınız? Baxın, bizdə çoxdur model. Həqiqətən çoxdur qeyri-adi modeldir. Sadəcə biz hər zaman əlcək sifarişini eləyirik. Ona görə ki, əlcəyin razmeri var. Hə. Yəni M, ölçüsü var, bəli, bəli. Ölçüsü var, yəni S, L-ə getməz təbii ki. Ona görə də biz öz zövqümüzü ancaq sifarişlə göstərə bilərik. Aydındır. Ona görə də heç nə yoxdur indi. Hamısı da satılıb, olan qalan da satılıb. Başa düşürəm sizi. Amma kim istəyər bizim Instagram səhifəsində. Sifarişlə təbii ki. Necə tapsınlar sizi? Kaplan Aksesuariz. Yəni bizdə Kaplan o qədər də Bakıda Kaplan məşhur. Yazılan kimi birinci siz çıxırsınız. Bəli. Yəni aksesuarlarda da səhifədən girib rahat-rahat baxa bilərsiniz, seçimlərinizi eləyə bilərsiniz. O qədər gözəl çeşid var, o qədər bol çeşid var. Papaqlar, əlcəklər, avadoklar, sırğalar, şərf var yoxsa mənim gözümə dəyməyib şərf? Yox, şərfləri biz heç vaxt dikməmişik. İdiyə verdim sizə. Bax, idiyə verirəm sizə. İstəməyib. Ya istəməyiblər, bəlkə sizin sözlərdən sonra açılış olacaq. Bəlkə, bəlkə şərf də istəyən olsa, Xuraman xan böyük məmnuniyyətlə o şərfi də bəzəyər sizin üçün. Xoş gəlmişsiniz Nərgiz. Həmişə siz gələsiniz. Sağ olun, çox sağ olun. Nə gözəlsiniz bugün. Çox sağ olun siz də. Təşəkkür edirəm. Necəsiniz, əhval ruhiyyəniz necədir? Şükür, yaxşı olasınız. Yaxşı. Yaxşı, bu da bizim hər zamanki modelimiz Nurlana xanımdır. Xoş gəlmişsən Nurlana. Nərgiz, bugün nə edəcəksiniz bizim üçün? Saç və makyaj bir yerdə mi? Bəli. Aha. Bugün mövzu da qış ayına görədir. Yəni soyuq aylar üçün makyaj eləyəcəm. Yəni soyuq aylarda tünd rənglərdən istifadə olunsa daha yaxşıdır. Dodaq boyası qırmızı, bordo rəng, yəni belə rənglərdən. Çünki soyuq aylarda, yayda hamı rəngərəng geyinir, soyuq ayda hamı qara geyinir. Elədir. Ona görə üzdə nəsə görünsün, üzə çıxsın, ona görə o rənglərdən istifadə edəcək. Bəs saçımıza nə edəcəyik? Saçı hələ fikirləşirəm. Hələ fikirləşirsən. Hələ fikirləşirəm. Hə, okey, onda sən istəyirsən işinə başla, arada biz sənə yaxınlaşarıq, görərik nə var. Darıxmırıq qızlar. Yox. Elə şey mi olar? Belə gözəl proqramda, belə gözəl müsahiblərin arasında maraqlı məlumatlar, informasiyalar. Hələ irəlidə yoga dərslərimiz olacaq Lalə xanım, sürətimiz olacaq Mələk xanım. Qış aksesuarları ilə aran necədir Lalə? Çox maraqlıdır ki, ümumiyyətlə Elnarə dostumsan, əzizimsən, bilirsən, mən sadəliyi çox sevirəm. Ümumiyyətlə, məndə nəsə artıq olanda özümü narahat hiss edirəm. Və qış aylarında nə papaq taxıram, nə şarf taxıram, nə əlcək taxıram. Mən ancaq əlcək taxıram qar yağanda, o da ki, ildə bir dəfə olar ya olmaz, hansı rayona gedəndə, qar topu oynamaq üçün. Ümumiyyətlə, mən bunların heç birini sevmirəm. Sevmirsən. Amma taxmağı da... İstifadə eləməyi sevmirsən. Bəli, mən hətta eynək belə taxmıram. Allah Allah. Amma evdə rəng-bərəng eynəklərim var. Evdə əlcəklərim var, papaqlarım var, hətta cürəbəcür şarf və belə deyək də kasınkalarım var ki, hər geyimə uyğun varımdır. Amma istifadə eləmirsin? Yox, təzə-təzə qalıb, yığıram. Çox maraqlıyam, hə? Çox maraqlısan, Lailə. Mən birazdan sənə açmağa çalışacaq. Görüm, o nə məsələdir, görüm, orada problem nədədir. Mələk xanım, bu Lady Charm dükanlarında geyimlər var, hər birimiz məlumdur, yəni geyimlər, üst geyimləri var, xüsus fəsillə əlaqədar qış gəldisə üst geyimləri gəlir. Bəs bu qış aksesuarları ilə vəziyyət necədir bağlı? Vurğuladığınız kimi Lady Charm mağazla şəbəkəsində geyimlər, çantalar, ayaqqablar bol seçimdə var, həmçin üst geyimləri müxtəlif materiallardan. Bu papaqdır, şərflərdir, əlcəklərdir, təbii ki, bu da dükanlarımızda ayrıca bir standda, divarda yer alır. İş burasındadır ki, çox xanımdan soruşsanız, bəlkə həqiqətən Lalənin sözünə qüvvət deyim ki, elə mən özüm də çox da sevmirəm şərf taxım, papaq istifadə edeyim, əlcək, amma hər bir xanımın qarderobunda bunlar var. Müxtəlif rənglərdə, müxtəlif toxumalarda şərflər də var, papaqlar da var, əlcəklər də var müxtəlif materiallarda, müxtəlif dizaynlarda. İş burasındadır ki, onların əsas məqsədi nədir bu aksesuarların? Qışda bizi şaxtadan, küləkdən qorumalıdır başımızı, boynumuzu, əllərimizi. Yəni ki, bunlar əsas bunun üçündür. Amma
var elə xanımlar ki, bunu əsasən belə deyim, geyimi tamamlamaq üçün də istifadə olunur. Bu indi asılıdır xanımdan ki, bunu hansı məqsədinə istifadə edir. Məsələn, gəlin danışaq papaqlardan. Papaqların da bilirsiniz ki, müxtəlif üsluplara uyğunlaşdırılmış onların öz modelləri var. Burada düzgün seçim etmək istəyiriksə xanımlar əsasən fikir verməlidir. Ümumiyyətlə papaq deyəndə əsasən ilk öncə insanın ağlına gəlir yun toxunma papaqlar, botazlı variantlar, rəngli, biraz daha sırf qışda isti saxlamaq üçün, başı isti saxlamaq üçün istifadə olunan papaq gəlir. Burada hansı məqama önəm vermək lazımdır? Üst geyiminizə əsas fikir verməlisiniz. Həmin gün siz hansı üst geyiminə istifadə edirsiniz? Papağınızla şərfinizdə əlcək o qədər deyil, papaq şərf əsasən adaptasiya eləməli üst geyiminə görə. Məsələn, bir misal çəkim ki, tutalım ki, siz bugün bir xəz geyimisiniz, bir kürkdəsiniz, iri, belə həcimli bir kürkdəsiniz. Həmin gün siz, belə deyək, kalpak dediyimiz bir şapka modelləri, papaq modelləri ki, dar başa oturan sport stilin daha uyğundur. Casual stilə də həmçinin uyğundur. Ona siz taxsanız çox pis görsənərsiniz. Bu tərəfdən həcimli, başınız isə dar, kiçik ölçülü bir, yəni çox əndirabazi görsənə bilərsiniz. Ona görə üst geyiminə uyğunlaşdırmalısınız. Məsələn, dediyimiz kimi bir enli kürk geyimisinizsə və yaxud buxavik geyimisinizsə həcimli, həmin gün iri toxumalı. İri toxumalı olan, hörgülü, iri hörgülü olan papaqlardan istifadə etsəniz daha münasib olar. Yox, əgər siz əyninizdə oturan pretanli deyək de, əyninizdə oturan dəri gödəkçədəsinizsə, onda daha dar papaqlardan istifadə edərsiniz. Ümumiyyət, papaqlar haqqında çox da geniş danışa bilərik. Tutaq ki, şlyapa forması deyək. Bu daha çox elegant üsluba uyğun gəlir. Hər geyimlə şlyapa taxa bilərik mi? Təbii ki, xeyir. Yəni, papaqlar haqqında... Papaq ümumiyyətlə geniş danışmaq olar bu mövzuda. Aydındır. Əslində, mən özüm də məsələn internetdən sadəcə yəni də böyle axtarış verdim və papaqlar haqqında məlumat topladım. Baxdım ki, bizim özümüzün, yəni sırf bizim tariximizə dayanan, bizim mədəniyyətimizə dayanan bir sıra papaq növləri olub. Onların arasında məsələn kasıbların... Kişi papaq. Bəli, bəli, bəli. Yoxsul əhalinin istifadə elədiyi çoban papaqları, motal papaqları, onlar əsas etibarilə konusvari şəkildə olublar və qoyun yunundan hazırlanan papaqlardır. Bəli. İsti, bəli. Əsas etibarilə onların funksiyası bəli, soyuqdan qorumaqdır, amma ümumiyyətlə, papağın bir başqa bir, bizim mədəniyyətdə bir başqa bir yeri var. Yəni, papaqsız, hətta deyir, araqçınsız görsənmək, şəhərdən kənar yerlərdə araqçınsız, yəni başörtüsüzdə belə görsənmək ayıb sayılırmış da. Yəni, bax, belə, hətta kişilər mütləq başlarını örtərmişlər, papaq mütləq başlarda olarmış. Sonra bəyzadələrin ən çox istifadə elədiyi papaqlardan buxara papaqlar var imiş ki, onları sırf buxaradan gətirildiyi üçün, Qaragül qoyunun yunu var, belə bir çeşidi var. Onun hətta qara rəngi dolardı, boz rəngi dolardı. Quzu dərisidir əslində, bəli. Və maraqlı çeşidləri var. Sonra xanımlarımızın istifadə elədiyi ləçəklərdir, yaşmaqlardır. Ümumiyyət, bizim mədəniyyətimizdə sırf bizim bu coğrafi elniyimizə görədir, nədir bilmirəm, amma bizim sırf mədəniyyətimizdə var bu baş örtüklər. Şərq mədəniyyətində istər kişi, istər xanımlarda baş örtü çox aktualdır, sanki qiyimin ayrılmaz bir hissəsidir. Və hətta bu qışa da deməzdik ki, aid ola bilər. Hal-hazırda yayda da xanımlar, belə deyək, kepka deyilən, hansı ki gündən qorunmaq üçün taxıllar. Eyni ilə. Bəli. Eyni ilə və birazdan biz daha ətraflı danışacaq bu haqda. Amma reklamlardan sonra, məhəmməzlərim, reklamlardan sonra gözünüz, qulağınız bizdə olsun, yoga dərsimiz başlayacaq. Hal-hazırda isə reklamlar. Əziz xanım, biz sizə ötən verilişimizdə göstərən Paşçimottasana hərəkətinin variasiyalarını göstərəcəyik. Paşçimottasana sizə yadınıza salım ki, sanskrit sözündən irəli gəlir və paşıma bel kürək qərb deməkdir. Ona görə ki, bel qərbi təmsil edir. Və bundan irəli olaraq biz başa düşməliyik ki, bu hərəkət bir çox bel problemlərini həll edir. Məsələn, fəqərələr arasında patoloji proseslərin inkişafını dayandırır və fəqərələrin yerindən oynanması kimi problemləri, osteoxondroz kimi problemləri həll edir. Ondan sonra bu hərəkət onurğanı çevik saxlayır. Yoga deyir ki, nə qədər ki bizim onurğamız çevikdir, o qədər də biz sağlam qalacaq. Eyni zamanda bu hərəkət ayaq əzələlərinin açılmasına səbəb olur və ayaq oynaqlarını hərəkətdə saxlayır.
Size deyim ki, bu hareket daxili organları da müalicə edir. Mesela esasen hazm prosesinde iştirak eden organların problemlerini, bu hazm problemleridir, öd yollarının problemleridir ve kroniki gastritten bizi azad edir, babasil, qəbizlik ve mədə altının vəzinin faaliyetini tənzimləyir. Ona göre qanda şəkərin səviyyəsini kontrol edir. Bu hərəkət şəkərə tutulmuş insanlara çox vacibdir bu hərəkət o insanlar üçün. Və sizə deyim ki, əsasən ki bu hərəkətləri edəndə çalışmayın bu hərəkətləri elə bu cür edəsiniz. Necə alınırsa, sadəcə hər bir hərəkətdə heç olmasa 2 dəqiqədən 10 dəqiqəyə qədər özünü saxlayasınız. Mükəmməl variantı odur ki, yarım saat bu hərəkətdə əyləşəsiniz. Bir daha sizin yadınıza salım ki, bu hərəkət başlayarkən biz gərək bu cür öyrənək bu hərəkətdə. Çünki bu hərəkətdə, bu hərəkət bizim belimizi 2 qat olaraq qatlayır. Və əsasən burada odur ki, bel düz olaraq qatlansın, belə yumru şəkildə qatlanmasın. Ona görə belimizi düz saxlayaraq çalışırıq ki, özümüzü bu cür irəli əyləyək, irəli gələk. Ondan sonra yavaş yavaş kəmərimizi dartıb özümüzü daha yaxın. Bugün isə bu mən sizə yadınıza saldım ki bu hərəkət əslində necədir və bu hərəkətdən başlamaq lazımdır. Ancaq bugün mən sizə variasiyalar göstərəcəm. Bu cür variasiyalardır. Əllərimizin yerini dəyişirik. Nəfəsimizi alırıq və bu hərəkətdə 1, 2, 3 dəqiqə dayansaq, bu hərəkətin müalicəvi təsirini görəcəyik. Ondan sonra digər ayağımızı. Nəfəsimizi alırıq. Bir daha yadınıza salmaq istəyirəm ki, bu hərəkətləri etməmişdən qabaq isitmə hərəkətləri eləməyiniz məsləhətdir və həmçinin Surya Namaskar hərəkət kompleksini etsəniz çox yaxşı olar, çünki əzələlər hərəkətdə olmalıdır və isinmiş halda olmalıdırlar. Om. Om, Ayda xanım, çox sağ olun. Çox maraqlıdır, diqqətlə xanıma qulaq asırdım və yaxşı, mən tutaq ki, relaksasiya getdi. Bəli, getdi. Tutaq ki, mən bu hərəkəti eləmək istəyirəm. Axı, o ayaq mənim burama gəlib çatmayacaq. O səni elə gəlir. O səni elə gəlir. Ona görə də mən dedim ki, hər bir hərəkəti, bunlar biraz müəyyən səviyyəyə çatandan sonra hərəkətlərdir. Yəni, bu, əslində, bu da o qədər mükəmməl hərəkət deyil. Mən də bir mükəmməlliyə çatmalıyam. Ona görə yavaş-yavaş, mən də təsəvvür edin ki, birinci göstərdiyim hərəkətdən bunları başlamışam. Aha. Və bu səviyyəyə yavaş-yavaş gəlib çıxırsam. Onda gərək biraz məşğul olur. Bəli, bəli, tədricən. Və biz burada göstərmişik ondan qabaq olan hərəkətləri ki, aram-aram, tədricən, etap-etap gəlib özünü bu vəziyyətə əmin ol ki, gəlib çatdıra bilərsən. Çünki ayədə təsadüfi deyil yoqada da. Bilməm, Mələk, sən hər cümə bizimlə burada olursan. Bəli, söhbət eləmişik, bilirəm. Yəni, ayda özünü, sırf özünü müalicə eləməkdən ötürü yoqaya gəlib. Yəni, onurğasında problem olduğu üçün, yəni, sırf o onurğasını yoqa ilə müalicə eləyən adamdır. Yəni, bax, belə. Ona görə də məsləhət, əslində, mən də neçə vaxtı deyirəm ki, gələcəm, yoqa eləyəcəm, amma vaxt eləmirəm, mənim özümə də lazımdır, belim əyilib artıq. Hə, demə, day, qocaldıq, getdik. Ayda, çox sağ ol, çox sağ ol, çox pozitivsən, dərslərin də çox gözəldir, keyfiyyətlidir, yüksək səviyyədə. Çox sağ ol, tamaşaçılarımızın adından da sənə təşəkkür edirəm, evdar xanımlarımız adından. Çünki biləm ki, onlar hər həftənin tək günləri 1-3-5 bizdə yoga dərsləri olur, onlar izləyirlər bizi həmən-həmən.
Və bu dəstlər təkrarlar. Nə hardan bilirəm? Instagramda bizim yer gəlmişkən Xanımlar Saatı adlı səhifəmiz var. Eyni adlı Xanımlar Saatı adlı səhifəmiz var. Oradan tez-tez Aidəni bizdən soruşurlar ki, harada məşğul olur, necə tapa bilərik onu. Biz də oradan mümkün qədər Aidənin koordinatlarını veririk. Yəni Aidənin Instagram səhifəsini veririk. Yeri gəlmişkən Aidənin Instagram səhifəsi Ananda Yoga yazsanız Aida Aliyeva. Rusça yazsanız Aida Aliyeva və Ananda Yoga yazsanız Instagramdan onu çox rahat şəkildə tapa bilərsiniz və özünüz artıq söhbətinizi eləyin. Hə, qayıdaq qış aksesuarlarına. Xurama xanım, vəziyyət necədir? Daşqaşları tikməklə məşğulsunuz. Bəli, bəli. Qutaracağım inşallah. Laf yaxşı, laf yaxşı. Ancaq dəri əlcəklər, dəri aksesuarlar, yoxsa toxunma da istifadə elədiyiniz vaxtlar olur, yoxsa ancaq sırf sifarişə bağlıdır? Sırf sifarişə bağlıdır. Bizim imkanımız, vaxtımız yoxdur öz fantaziyamızı. Başa düşürəm. Amma toxunma o qədər getmir bizdə. Birinci nəyə görə? Dəri biraz sağlamdır. Yəni, biraz deyəndə baya sağlamdır dəri. Əlcək belə toxunma tez-tez ilişir. İlişir, iplər çıxır, daş qalmır üstündə biraz bir şey... Yəni, daha rahatı deyirsiniz, daha bəli, günümüzün dəri tələbinə uyğun. İndi hal-hazırda dəri çox dəbdədir. Çox da dəbdədir. Dəbdədir və keyfiyyətə görə təbii ki, dəri. Amma dəri, nədəsə məndə bir təsirat var ki, dəri soyuq saxlayır, hə, Mələk? Sən elə gəlmir? Bir şey deyim de, ümumiyyətlə, əlcəklərdən danışırıqsa, məsələn, yun əlcəkləri taxanda, təbii ki, o da isti saxlayır. Amma biz qarla kontakta olacaqsa, aydın məsələdir ki, qar əriyəcək, əlimiz yaş olacaq, daha soyuq olacaq bizim üçün. Ona görə bu anda daha praktikdir dəri əlcəklər. Amma dəri əlcəklərinin müxtəlif formaları var. Var sırf dekorativ əlcəklər, var da ki, içi həqiqətən də qalın, isti, tüklü olan əlcəklər. Üzdən dəridən içi kifayət qədər isti saxlaya bilir. İçi maraqlı belə pamazı olan da dəri əlcəklər var. Bəli, bəli. Onlar siz dediyiniz funksiyanın yerini yetirir, həm isti saxlayır, həm nə demək ki, onunla rahat şəkildə qar topu da oynaya bilərik, yəni. Ona görə dəri əlcəklər daha funksional, daha praktikdir. O ki, qaldı yun əlcəklərə və dediyimiz kimi bu barmağa kəsik əlcəklər və yaxud da üzdən qısa əlcəklər. Dediyim kimi, kim üçünsə onun isti saxlamağı önəmlidir, kim üçünsə onun dekorativ görüntüsü önəmlidir. Məsələn, əlcəklərin də müxtəlif materiallarda dediyimiz kimi yundan, dəridən, atlasdan, ipəkdən, tüldən, kurjavalardan. Misal üçün, daha çox 21-ci əsrdə aktuallaşdı əlcəklərə daha önəm vermək. Onlar üzərində müxtəlif digər kömək edici atributlardan istifadə elədilər, kömək edici kombinirovan materiallardan istifadə olundu. Və dediyimiz kimi, əlcəklərin müxtəlif funksiyaları var, yəni. Var, var. Ümumiyyətlə, Avropada əlcəklər sırf bu ziyalılığı, bu alicənablığı, aristokratlığı bildirməkdən ötürüdür. 80-ci illər, 70-80-ci illərin şəkillərinə baxıram, valideynlərimizin toyları falan. Görəm ki, orada ən çox dəbdə olub gənlik paltarı, şləpalar belə qəşəng. Bəli, ona uyğun belə əlcəklər. Çox maraqlı belə görüntüsü var idi. Mələk xan dedi, o krujuvadan, setkadan olan. Bəli, ümumiyyətlə, 70-80-ci illər bu dəbin daha çox dinamik inkişafı olan illərdir. Əsasən də ki, biz o gündə danışdıq başqa bir mövzundan bağlı retro stil. Retro stilin də bir ayrılmaz hissəsi olub bu əlcəklə. Xanımlar giyinib, bilirsiniz, ətəyə kloş ətəklər, beret papaqlar taxıblar, yəni əlcəklər, yəni ki, kəmərlər beldə, bel çox dar göstərən kəmərlərdən istifadə olunub. Yəni, əlcəklər də onların ayrılmaz bir hissəsi olur. Papaq demişkən, retro stil demişkən, indi papaqların ki, dediyi bir neçə növlər, beretka dediyimiz ki, növ papaqlar var. Retro stildə daha çox o yan tərəfə, arxadan belə deyək, başın orta hissəsində boş olan beretka papaqlar ki var, onu yan tərəfə əyirdilər. İndi isə daha çox casual, belə deyim, üslub yayıldığına görə onu orta hissədən arxaya geri atırlar, yəni beretkanı. İndi çox da dəbdə deyir yan tərəfə qoymaq. Yan tərəfə qoyanda avtomatik retro stilə qaçmış olur. Onda gərək sizin bütün əyninizdəki look onu tamamlasın. Tamamlamırsa o qədər yaxşı görsünə bilmir, yəni. Aydın, o qədər tamamlanmış görsənmir. Razıyam. Nərgiz, necədir vəziyyət? Yaxşıdır. Yaxşıdır. Tintrəklərdən istifadə edib, qış makyajı edirsiniz. Və mənə gəlir ki, elə makyajla siz burada işinizə bir yekun verə bilərsiniz. İstəsəz vaxtınız qalsa, saça da bir əl gəzdirərsiniz. Amma makyajla da biz bugün kifayətlənə bilərik. Heç bir problem yoxdur, yəni. Əslində, bu ideyanı mənə bir vaxtlar Mələk vermişdi. Nəsə mənə deyir ki, biz çantalardan danışanda bu barədə danışmışdıq Mələkini.
Nəsə mənə deyir ki, sənin bu qış aksesuarlarını sevməməyin səbəbi sürücü olmağındır. Mən bayaq onu qeyd etməmək istədim. Bəlkə də sevməmək. Bəli, bəlkə də küçədə bayırda, amma bir şey də fikirləşirəm ki, yaxşı, mən məktəb vaxtı küçədə bayırda gəzmişəm. Universitet vaxtları küçədə bayırda gəzmişəm. Onu yəni ən azından maşın olmayıb da o vaxtlar. Onda da taxmamışam. Dərd orasıdır ki, onda da taxmamışam. Sevmirəm. Ümumiyyətlə məndə nəsə artıq olanda, hətta məndə tutaq ki, hal-hazırda sırğalarım evə gedən kimi mən onu avtomatik evə birinci girərkən mən üzüyümü, sırğalarımı artıq şeyləri çıxardıb atıram, kənarlaşdırıram, saçımı tez yığıram. Bilmirəm, hə, məndə bax bu məsələ, mənim saçım evdə belə üzümə tökülə bilməz. O mən yığırsam, hə, əsəbimə toxunur, bilmirəm. Ya artıq öyrəşmişəm belə qəribə başa düşdüm. Qəribəyə. Qəribəsən. Ümumiyyətlə qəribəyə. Və reklamların vaxtı gəldi çatdı məmməzlərim. Reklamlardan sonra isə zövq rubrikamız olacaq. Həftənin yekununu vuracağıq burada Mələk xanımla bərabər. Hal-hazırda reklamlar. Xoş gördük sizi əziz xanımlar. Zövq rubrikası davam edir. Biz yenə gözəl geyimlərin əhatəsindəyik. Bu arada bu gözəl libas da Leyli Şarma məxsusdur. Və bizim yeni iştirakçı xanımımız bizə müraciət edib. Bu Türkan xanımdır. Türkan xanım, xoş gəlmişsiniz. Xoş gəldik. Konseptimizi bilirsiniz, ziyafət geyimidir. Ziyafət geyimi mexlə kombinə edilməsi bir qədər qəliz bir konsept sayılır. Necə bir seçim edərsiniz? Mən sadə bir şeylərə üstünlük vermək istəyirəm. Sadə bir şeylər olacaq, yəni necə deyim? Abartılı olmayacaq. Hə, abartılı sevmirəm özümdə, ona görə. Amma onu da deyim, biraz çətin olacaq, çünki o qədər gözəl geyimlər var ki, xanımlar bilmirik ki, hansını seçək. Sizə uğurlar xanım və vaxtınızı almayın, başlayaq biz. Sadə bir modelə üstünlük verdik, sadə rəng tonlarına. Təbii ki, nəticəni də biz həftənin sonunda birlikdə biləcəyik. Space TV radiosunun əməkdaşı olan Fidan Əliyeva bizim qonağımızdır. Fidan xanım, salam, xoş gəlmişsiniz. Salam, salam. Bugün də maraqlı bir konseptimiz var. Bugünkü konseptimiz ziyafət geyimlərinin mexlə kombinə edilməsi. Necə bir seçim eləməyi düşünürsünüz? Düzdür, bir qədər çətin olacaq bugünkü bu qədər gözəl geyimlərin arasından seçim etmək. Hələ ki, yəni seçimi öz belə deyək də beynimdə təsəvvür etmişəm. Ancaq heç modelimi geyindirməmişəm ki, indi baxaq görə necə alınacaq. O zaman sizə uğurlar, başlayın. Sadə bir seçim elədim. İndi yəqin ki, tamaşaçılarımız da özləri görəcəklər. Onu tamamlayan da çox gözəl çanta, o biraz dəbdəbəli qaşdı bir çanta seçdim. İnşallah uğurlu alınar. Xanımız Surə xanımdır. Salam Surə xanım, necəsiz? Xoş gəlmişsiniz. Xoş gəldik Günə xanım. Surə xanım, bugünkü konseptimizi bilirsiniz. Necə bir seçim eləməyi düşünürsünüz? Rəngarəng rənglərdən istifadə eləmək istəyirəm. Tünd rənglərdən qaçım biraz. Gəzək, baxaq, mağazamıza geyimlər çoxdur, həqiqətən xəzlərimiz də olduqca gözəl. Ona görə də baxmaq lazımdır deyirəm, biraz da sürpriz olsun. Maraqlı bir seçimdə edib. Gəlin görək, Surə xanım öz seçim haqqında nə deyir? Mən eyni rəngi müxtəlif tonlardan istifadə elədim seçimimdə. Çağırışdım mankenimizə də maksimum yaraşan bir rəng olsun. Xanımlar sadə səhifəsindən bizə müraciət edən bir xanımımız var, Əminə xanım. Əminə xanım, salam, xoş gəlmişsiniz.
Salamlar. İstedim ben de öz zövqümü bu verilişimizdə, xanımlar saati olan verilişində öz zövqümü yoxlayım. Sizin kimi gözəl müsiflərdən dəyərli sözlər eşitdim. Fikirlərinizi bilim ki, görün mənim də zövqüm necədir. Bugünkü seçimimiz də proqrama uyğun Vechirin paltarları idi. Vechirin yəni ziyafət geyimləri idi. Ziyafət geyimini olaraq həmişəki kimi mən sadəliyə üstünlük vermişəm. Sadə bir paltar, Vechirin paltar, yəni ziyafət geyimi üstünlük tutdum. Uğurlar Əminə sənə də və digər qızlara da uğurlar. Bu arada mənim geyimim də Lady Sharma məxsusdur və xanımlar, siz də bu gözəl geyimlərin arasında zövqünüzü sınamaq istəyirsinizsə, seçim etmək istəyirsinizsə, aşağıda yazılan, qeyd olunan xanımlar sadı səhifəsinə müraciət edin. Sağ olun, salamat qalın. Gecə paltarı. Burada bizim müzakirələrimiz də bol müzakirələr gedir, eşidirəm sizin danışanda da bir gözümə. Qızğın müzakirələr gedir Mələk xanım. Açığı desəm Elnara xanım çətinliyi çəkirəm burada seçim eləmək. Siz də fikrinizi bildirin. Yəni mən axşam geyimləri gördüm. Özü də elə mənə elə gəldi ki, fərqli-fərqli rənglərdə eyni üslub idamısında. Hamısında elə bir kürk gördüm, hamısında uzun daban dövmə paltar yəni. Bilirsiniz niyə? Çünki orada tapşırılmışdı ki, ziyafət, konsept ziyafət geyimləri idi və onun da üst geyimi olmalıdır. Yəni, birləşilmazsa bir model fərqi ola bilərdi də. Elə biləm ki, elə paltaların hamısında mənə elə gəldi. Yox, məsələn, orada qara geyim ki var idi, üst-üstə valanlı, o da kokteyl ziyafət qarşıq üslubdur orada. Mən onu istəyirəm seçmək. Üzərində fiyalet rəngdə kürk var idi, yumruq çantası var idi, kokteylə ziyafət qarşı. Onu mu deyirsiniz? Bəli. Bu surənin geyimi idi, səhv eləmirəmsə. Yox. Bu geyimi daha çox bəyəndim və istəyirəm ki, hədiyyəmiz məhz bu geyimi yaradan xanıma gəlsin. Space Radiosunun əməkdaşının geyimidir bu. Fidan xanıma 50 manatlıq hədiyyə. Kuponumuz da buradadır, çıxartmışam yeri gəlmişkən, onu sizə tez verim və siz də bizim xanımımıza. Kuponumuz buradadır xanımlar, mani olmuram sizə. Fidan xanım, sizi gözləyirik dükanlarımızda 50 manatlıq hədiyə kuponu sizədir. Dediyim kimi, üslubu çox bəyəndim. Ümumiyyətlə, artıq ziyafətlər yaxınlaşıb, bol-bol toylarda olacaqsınız, ziyafətlərdə olacaqsınız. Məhz buna görə, ziyafət geyimlərinə görə Lady Sharma Azla şəbəkəsinə müraciət edə bilərsiniz. Dediyim kimi, hər növ geyimlərdir, fotosesiyalardır, yeni kolleksiyanı tanış olmaq istəsəniz, Instagram və Facebookdan ladysharma.az ünvanlarına da müraciət edə bilərsiniz. Günümüzün tələbi. Sizə xoş shoppinglər arzu edirəm. Mən də. Gözəl günlərdə, yaxşı günlərdə. Bizdə xanımlar shopping edəndə elə bir ki, bir aylıq dincəliblər, evdən bayra çıxmıyor. Əvvəl ruhiyyə də gözəl olur. Həqiqətən. Doğrudan da. Yox, çox maraqlı ziyafət geyimləri mən də fikir verdim. Özə sən sevirsən, Layla. Sevirəm, amma bu barədə də mənim biraz fərqliyim var. O da nədən ibarətdir? Ümumiyyətlə, mağazalarda neçə illərdir, son illər fikir verirəm, eyni, bayaq sən də qeyd etdin ki, eyni üslubda ziyafət paltarları, o mağazaya girsən, eyni bu mağazı. Amma mən sevmirəm, məsələn, mənim əynimdə olan ziyafət paltarı kimisə əynimdə olsun. Ona görə mən ən çox ziyafət paltarlarını tikdirməyə üstünlük verirəm. Özün öz fasonunu verirsən. Özüm, bəli, söylürəm, bax, bu belə istəyirəm. Burası belə olsun, burası belə olsun. Dizayn da özüm verirəm və tikdirirəm və ondan heç kəs də olmur. Aydındır xanımlar, amma biz bugün qış aksesuarlarını müzakirə edirik. Yəni, əsas etibarilə papaqlardan, əlcəklərdən, şərflərdən danışdıq da, ləçəklərdən, yaylıqlardan və s. Bir dənə də qış aksesuarı var, istəyirəm onun haqqında da danışaq. Düzdür, biləm nə qədər ona adına aksesuar deyə bilərik. Ayaqqabı dəsində UGI, UGI-lərdən danışmaq istəyirik. Sırf qışda istifadə elədiyim. Demək ki, UGI-də sevmirsən. Çox sevirəm. Hər il bir UGI alıram. Doğrudan. Keçən ilkin tullamışam, indi bu il istəyirəm biraz təzəsini yenisini. Özü ildə biri çıxır da, hər dəfə biri çıxır. Çox sevirəm, isti saxlayır, yun olur içi.
Bu güllər ümumiyyətlə bilirsinizdir ən rahat ayaqqabı növlərindəndir. Çox konfortlu. Məndə qızılı rəngdə var. Xanımlar üçün ümumiyyətlə. Evdə məndə qızılı rəngdə var, gümüş rəngdə var, qara var. Yəqin ki perlamut materialında yəni. Yəni ki belə həddən artıq çoxdur. Yəni o çox sevirəm ki o rənglər, o şəkillər mənim üzərimdə olsun. Özü çox da taxıram onlardan istifadə edirəm. Biz reklam fasiləsində söhbət edirdik. Özünüz də gördünüz ki, yəni Lalə də, mən də yəni çox da sevmirik və digər xanım papaqdan istifadə eləməyi. Ümumiyyətlə papaq çox kaprizli bir geyim növüdür belə deyim. Niyə? Çünki papağı seçərkən qalırsan konfortuna dəb arasındakı. Çünki papağın çoxusu niyə görə biz sevmirik? O istər-istəməz insanın saçını körlüyor, saç düzümünü körlüyor. Var ilə papaqlar ki, insanı qıcıqlandırır, çünki dar olur. Bu hissələrdə qaşınma yaradır. Yaraşar papaq yoxsa yox? Niyə yaraşmaz? Sən taxmırsan deyən elə bir zəngi sən yaraşır. Olar mən məsələn bir baxım? Əlbəttə olar. Hansını verim? Ağı, qaranı? Qara da var. Mənə gəl, ax sənə daha qəsəkdir. Mənə qara yaraşmaz. Mənə elə gəlir ki, mənə də özüm də qara qız, qara... Məsələn, bu stildə olan papaqlar ki var, setqalı. Uy, günə qəsəksən. Gəl bura, gəl bura. Setqasının atağı üzünə. O daha çox fashion bloggerlərdə yayılmışdı keçən ilə qədər. Onlar istifadə edirdi bu setqalı giyimlə papaqlardan. Çox qəşəkdir, Laluş. Çox qəşəkdir. Çox da yaraşırsən. Uy. Geri aldı. Yəni, düzdür, geyimə indi uyğun deyil, bu biraz aşağı. Geyimə uyğun deyil deyəndə ki, bu üst geyimidir də, bu sənin məsələn üst geyiminə uyğun olmalıdır. Təbii ki, buna qara kurtka ya da ki, ax kurtka gedər. Mən də elə deyirəm də, geyimə uyğun deyil, mən də indi bir... Hə, yəni geyimizə amma belə süpürlüyorsun. Ax belə o, bilməm, nə deyir ki, Azərbaycanca nə deyək ona, dut deyirik də, biz ona... Yaraşar. Çox yaraşar. Yaraşdı mən, Elnare. Çox yaraşdı, çox yaraşdı. Sizə, Mələk xanım, siz bu dəb ayaqqabı deyibsiniz, gəlin. İstəyirsiniz bizdən. Siz də bir deneyin, həqiqətən. Mənim özümdə maşın. Vav! Super. Mələk, çox qəşəng qaldı sənə. Bu paltarla sizdə boyda... Daha vizual olaraq uzatmış olur boyda. Yəni uzun adama biraz bu şapka şey olacaq. O qədər sənə belə möhtəşəm bir görüntü verir ki. Bu paltarla, bu ayaqqabı ilə bu şapka tamamlayıb. Tamamilə baxın. Tamamlayıb. Bura bir dənə xəzdən də bir dənə belə yarım belə örtük və salam. Bir şart xəzdən. Bilirsiniz, düzdür bunun qolları uzundur, amma misal üçün biraz daha qısa olsa yarım qol, o əlcəklərdən mütləq istəyərdim ki, taxsaydım çox gözəl görsənərdim. Amma bu paltara əlcək getməz. Bəli, bəli, çünki qol uzundur, bəli. Şapka tamamlayıb, tam. Yəni, harası dəb gecəsinə. Möhtəşəm görmək istəsə. İnsan üzərində look yaratmaq istəsə, təbii ki, bu üslub, plus da bunlar əlavə eləsə, maralı bir görüntü çıxar ortaya. Super, elə bu paltara. Amma bu şapka təbii ki, sport biraz. Nədəsə, mən elə onu Laləyə yaraşdırdım. Ağ rəng uqi olsam, laf gözəl olar. Yəni, sən sevirsən qısa gödəkçələr belə, sən elə tez-tez istifadə eləyənsən, ümumiyyətlə, sport üslubunda günlük istifadə eləyənsən, ona görə sənə bu papaq əcəb yaraşdı. Ümumiyyətlə, miniatür vücuda, bədənə sahib olan xanımlar elə daha çox qısa gödəkçələr. Çünki vizual olaraq insanın boynunu da yerinə daha uzun görsədir. Amma mən uşaqlıqda, gənclikdə, cavan vaxtlarımda da belə deyək, elə bir daha... Necə deyim, bu qışa daha dözümlüydüm mü deyim, necə deyim, bilmirəm. Onda mən sürücü də deyildim, ha, Mələk. Onda mən sürücü də deyildim. Yəni, hər yeri piyada gedərdim. Tələbəlik vaxtlarımda, yəni mən metroda gəzən adam olmuşam, avtobuslardan istifadə edən adam. Onda da mən papaq, şərf, əlcək taxan döyüldüm. Amma indi, bilmirəm, yaşla əlaqədardır, bilmirəm, bax, o adama bilmirəm, o status gələndə mi olur, artıq, yəni, sırf o dəri əlcəklərdən istifadə eləməyə başlamışam. Dediyim kimi toxunma bir neçə setlərim var. Sırf o qışın o aksesuarlığını, o qışı bildirməkdən ötürü mən bəlkə də soyuq olmasa da, amma taxıram, amma xoşuma da gəlir taxmaq. Amma sırf bu soyuğa dözümüm də elə bil qalmayıb artıq bir məsələ də var. Hətta əslində, indi bura gələndə, bir papaq taxıb gəlmişdim. Qoyun, mən bir onu göstərim sizə. Yəni, baxın, xanımlar, mən bura gələndə, bax, bu papağı taxıb gəlmişəm, yəni, maşınla gəlmişəm, amma mən bu papaq başımdaydı, kifayət qədər də içli papaqdır, toxunma papaqdır, bax, bu fason deməyim, bax, belə toxunma papaqlarım mən başqa-başqa fasonlarda həddən artıq çoxdur evimdə. Bax, belə bu fasonda papağım var, toxunma.
Məsələn, siz niyə görün məhz o papağı seçdiniz bugün? Yəni, üst qiyiminizə mi uyğunlaşdırdınız? Yoxsa əhval ruhiyyəniz mi elə gedir? Əslində, mənim Lady Şarımdan orada bir yaşlı dəhədə kardiganım var. Özdəki toxunma kardigandır. Mən ona uyğun bunu taxmışam əslində. Çünki biraz da mən o kardiganı geyinəcəm. Və artıq bugün mənim o əynimdə olacaq. O əynimdə olacaq deyənə başımda da bu olsun istədim. Yəni, məsələn, rənginə görə, sonra toxunuşuna görə, materialına görə bunu seçmişəm. Yəni, bəli, mütləq qışda mən boğazımı şərf bağlamalıyam. Özdəki isti şərf olmalıdır. Lap belə toxunma şərfdə olmasa, pambıq, kətan, o yumuşaq belə bədənə belə yapışan o isti şərflər olur. Parçadan olsun, amma olsun. Nəsə, bura nəsə bağlamalıyam ki, mən üşümüyüm. Amma mən üşüyə qalıram. Amma taxmırsan, amma taxmıram. Üşüyürəm, amma belə gəzirəm, belə gəzirəm. Amma taxmırsan. Belə, xanımlar, bugünlük bu qədər. Mən hər birinizə artıq təşəkkürümü bildirmək istəyirəm. Nərzik, sən bitdi mi? Bitdi, əlişimiz göz qabağındadır. Nurlan, istəyirsən bir dənə bir yaxşı-yaxşı özünü göstər. Yaxşı-yaxşı bir dövr elə, bir dayan, baxaq sənə. Vav, gözəllik, gözəllik. Həqiqətən də xanımımız özü gözəldir, əlişimiz də gözəldir, əlişinin sahibi qədər gözəldir. Təşəkkür edirəm, Nərgiz xanım. Bax, bu işi bəyənənlər, sizi axtarıb tapmaq istəyənlər, haradan tapsınlar? Salonumuz Butik Spa, Yahya Bakovi küçəsi 48-də yerləşir. İnstagram səhifəm stilist Nərgiza. Stilist Nərgiza. Yazırsınız və Nərgiz xanımı tapırsınız. Gedirsiniz. Demədin ki, bacımdır. Bu, hə, yadımdan çıxdı. Bax, bu Nərgiz, bu gözəlimiz Nərgiz. O qədər məni kompleksə salıb ki, görmürsən, bütün verilmişə deyanım belə. Qorxuram şu nəsə deməyə. Buraları kəsərsiniz. İnstagramda tez-tez paylaşıram əl işlərini. Həm də müğənnilər də, dostlarımız da yanına gedir. Stilist Nərgizə bacımdır. Amma o indi ulduz olmaq istəyir. Özü necə deyil, Nərə? Özümü göstərməyim, qoy hamıya maraqlı olsun ki, mən kiməm. Bax belə. Həqiqədə təsadüfi deyil bu ünlü xanımlar buradadır. İki bacılar yan-yana. Bugün bizim qonağımız oldu. Hər birinizə təşəkkür edirəm ayrı-ayrılıqda. Mələk sənə təşəkkür edirəm. Kuraman xanım sizə təşəkkür edirəm. Gözəl əlişlərini maaş elətdirirsiniz. Xanımlarımızı feziyab edirsiniz. Saçıma və makyajıma görə təşəkkür eləmək istəyirəm. Stilist Samiraya. Geyimimə görə təşəkkür eləmək istəyirəm. Əlbəttə ki, Lady Sharma. Ayqqablarıma görə təşəkkür eləmək istəyirəm. İzabel qadın ayqqabları dükanına, Neftçilər metrosunun yaxınlığındakı İzabel ayqqabı dükanına. Studiyamızı belə gözəl bəzədiyi üçün ax çiçəyimə təşəkkür eləmək istəyirəm əməzlərim. Bugünlük bu qədər. Gələn həftədə sizinlə görüşmək ümidi ilə sağ olun, salamat qalın, hələlik.